Allah azza ve cel bizi bu yer üzündə yaradıb səfalət, bəd bəxtlik, sınaqlar və imtahanlar məkanına yerləşdirdi. Allahın mərhəmət, səxavət və lütfündəndir ki, o bu sınaqları bizim həyatımızın ayrılmaz bir parçası etmişdir. Bu imtahanlar adam evladından heç vaxt ayrılmır və bunlar Allahın lütfünə aiddir. Çünki insan onu Allaha bağlayacaq səbəblərə möhtacdır. Ən güclü bağ isə məhz bu imtahanlar, bəlalar və əzablar zamanı baş verir. Hər dəfə Allah səni imtahan edəndə sən ona dönürsən. Bu imtahan sənin üçün sanki bir xatırlatma və xəbərdarlıqdır, hansı ki, sənin qəlbini Rəbbinə yönəldir. Sevimli qardaşlarım, bu imtahan cəza deyil. Allahın rəhməti və səxavətidir. Resulullah sallallahu alayhi və alihi və sallam söyləyib. Allah iman gətirmiş birini imanının dərəcəsinə görə sınayır. Allah əzə vəcəl imtahanı peyğəmbərlərdən başladı və onlar hər kəsdən üstün və yaxşı olublar. Həmçinin evliyalar Sonra möminlər və daha sonra ən yaxşılar və salih insanlar imtahan olunurlar. Bizə bunu Rasulullah sallallahu alayhi və sallam xəbər edib. Ey müsəlmanlar, bu dünya çatışmazlıq və əzab məkanıdır. Bu dünya heç kəsə qalmayacaq. Sən hər an imtahan olunursan. Vallahi hətta geyiminlə belə imtahan olunursan. Sən təzə paltar geyinirsən, sonra o birdən birə çirklənir. Bunda da sənin üçün bir imtahan var. Məgər sevgili Peyğəmbərimiz sallallahu alayhi ve alihi ve sellem demədi mi ki Onun dedikləri bu sözlər haqqında düşünüb təfəkkür edin. O dedi ki, dünya iman gətirənlər üçün zindandır. Kimisə zindanda rahat ola bilərmi? Bitməyən, davam edən həyecan və sıxıntılar. Bu dünya mənim üçün də, sənin üçün də ey qardaş və bacım zindandır. Düşünmək ki, sən hər zaman bu dünyada sevinəcəksən. Yox, tam əksinə. Əgər sən hər zaman sevinç içindəsənsə, bu çox qəribə haldır. Nəyə görə bizə həmişə sevinç gəlir? Bəla və müsibət imtahanı isə bizdən uzaqdır. Bizdən öncəki salihlər öz dostlarından soruşardılar. Sizin bir imtahanınız varmı? Onlar yox deyəndə, cavab olaraq onlara deyirlərdi. O zaman özünüzü yoxlayın ki, nəyə görə imtahan olunmursuz. Axı bu diyar və bu diyarın təbiəti həmişə imtahanlarla yoğrulur. Heç vaxt dəyişilməyən xoşbəxt bir həyat yaşamağımız mümkün deyil. Bədəndə, həyat yoldaşında, var dövlətdə bitməyən və əbədi davam edən sevincin olması qeyri-mümkündür. Tam əksinə, bizim bəllaları gözləməyimiz lazımdır və Allahın imtahanı gələndə sevinməliyik. Resulullah sallallahu alayhi və sallam söyləyib: "Düşmənlə qarşılaşmağı arzulamayın. Yox, əgər siz onunla qarşılaşdınızsa, o zaman ona qarşı dik dayanın." Özünüzə imtihan arzulamayın, amma imtihan gəldikdə dözümlü, səbirli olun və sevinin. Allah bu imtihanı sənin üçün təyin edib və Allah sənin yalnız xeyrini istəyir. Sən həyat yoldaşınla, evladınla, hətta özünlə, malınla, sevdiklərinlə, sağlamlığınla imtahan edilirsən. Əvvəl sağlam idin, sonra xəstəlik gəldi. Gücdən sonra zəiflik, gənclikdən sonra yaşlılıq gəldi. Həyat yoldaşınla əvvəl sevgi var idi, Amma indi sə o səndən nifrət hisslərinə oyadır. Bu imtahandır. Evladın əvvəl sözünə baxırdı, indi isə səni dinləmir. Bu imtihan və bəladır. Əvvəl əlində var dövlət var idi, indi isə borc içindəsən və bu da imtahandır. Bütün bunların hamısı Allahın rəhmətinə aiddir. Ola bilsin ki, Allah azza vəcəl tanışların və dostlarınla səni sınayır. Sizin aranızda sevgi və sayğı var idi. Hətta elə düşünürdün ki, sənə tikam batsa, dostların başının üstünü kəsirəcək. Amma anidən hamsı səndən uzaqlaşmağa başladı. Bu dünya imtahan və sınaqdır. Hətta bu imtahan bütün ömrünü həsr etdiyin dostun və iş yoldaşınla da bağlı ola bilər. Dostun sənə düşmən olar və ya xod səni dəstəkləyən hər kəsin səndən zəhləti getməyə başlayar. İmansızlar və ya xod imanı zəiflər üçün bu imtahanlar bir qəmdir. Amma bu sınaqlar iman edənlər üçün necə şirindir. Axı Allah subhanahu wa taala söyləyib: "Və nəbluənnukum". Allah bunu nidalandıraraq söyləyir. "Və nəbluənnukum". Önemli deyil sən buna razısan ya yox. "Və nəbluənnukum". Kralları və kasıbları, peyğəmbərləri və onların davamçılarını, hamını bu imtahanlar mütləqdir. Dünyada elə birisi yoxdur ki, bir şeylərlə imtahan olunmasın. Andolsun Allah'a, hətta kralların, hökmədarların, idarəçilərin və varlıqların belə öz imtahanları var. Vallahi yer üzündə elə birisi yoxdur ki, o bu yer üzünə ayağını bassın və ona imtihan toxunmasın. Sadəcə toxunmaqla kifayətlənmir, o ard-arda arda gəlməyə davam edir. Bu Allahın qanunudur. Cədidəli sünnətillahi təbdilə Allah Subhhanahu ve Taala söz verib və onun sözü haqq və həqiqətdir. <laughs> Bu rəhmətə bir baxın. Cüzi bir şey, bəlkə də o sənin gözündə dağ boyda bir sınaqdır. Amma Allah onu az, cüzi bir şey adlandırır və nəqsim minəl əmvali vəl ənfus vət thəmərat və əgər imtahan gəlibsə Rabbim, və bəşirəssəbirin ya rəbbim bizi səbir edənlərdən et rəsulullah sallallahu əleyhi və səlləm söyləyib həqiqətən möminin halı heyranedicidir ona bir sevinç toxunarsa Allaha şükr edər və bunda onun üçün xeyir vardır o deyər bütün bu rəhmət Allahdandır məndən deyil Ona bəla toxunanda isə səbir edə və bunda da onun üçün xeyir vardır. Ey bəlayə düşər olan bacım, qardaşım, sevinin və səbir edin. And olsun ki, bu imtahan Allahın səni sevdiyinin göstəricisidir və bunun üçün məhz səni seçib. Allah öz peyğəmbərlərini imtahan edirdi. Düşünün peyğəmbərlə sallallahu alayhi və sallam necə imtahanlar gəlirdi. Kim peyğəmbərin həyatını oxusa, orada valeh edici şeylərə rast gələcək. Onun imtahanları ta doğulduğu gündən başladı. Elə bir gün yox idi ki, Allah Rəsulunu sallallahu alayhi və sallam imtahanlar yaxalamasın. Yaxşı, bəs o kimdir? O Allahın sevdiyidir. O Xəlilullahdır. Allahın seçdiyidir. Allahın yaratdığı ən sevimli əsəridir. Rəsulullah sallallahu alayhi və alihi və sallam doğulandan anasında yaşayıb və heç vaxt atasını görməyib. Atası ölmüşdü. O bu dünyaya yetim olaraq gəlmişdi. Bu dünyaya göz açan kimi anası Əminə onu Həlmə ilə göndərdi ki, 5 il ərzində onunla yaşasın. Və bütün bu illər ərzində o bir dəfə də olsa öz anasını görmədi. Düz 5 il keçdikdən sonra anasının yanına qayıtdı və qucağına atılıb sevinclə boynuna sarıldı. Subhanallah, bütün bunlar onun üçün bir imtahan idi. Sonra Əminə Onu özü ilə Məkkədən Mədinəyə çox ağır və çətin olan bir səyahətə götürdü ki, atasının qəbrini göstərsin. Bax oğlum, bu sənin atan Abdullahın qəbridir. O zaman onun 6 yaşı var idi. Atasının qəbrini ziyarət edib, evə Məkkəyə geri qaydanda yolda gözünün qarşısında anası can verib dünyasını dəyişdi. O, sallallahu alayhi ve sallam həyatına anasız və atasız başlayır. Məkkəyə valideynsiz qaydır. Öz bəlası ilə birlikdə Bilirsiz o vaxt ərəblərin yaşayışı necə idi? Onlar necə qəddar olublar yetimlərə qarşı. Yetimlər mütləq bu həyatın ən acı məqamlarını dadmalı idilər. Rəsulullah sallallahu alayhi və sallam nəsa öyrənməyə belə vaxt tapmırdı. Onun yaşıdları arasında yazıb oxumağı öyrənənlər var idi. Sonra məsəl üçün Əbu Bəkir öyrənmişdi, Ömər öyrənmişdi, amma peyğəmbər nə oxumağı, nə yazmağı bilmirdi. O çaq sıbılıqdan, ehtiyacdan oxuyub yazmağı belə öyrənə bilmədi. Sallallahu alayhi və alihi və sallam. Məkkəyə gəlir və burada babası ona rəhmət qanadlarını açır. Oğullarını özündən uzaqlaşdırır və nəvəsi Məhəmmədi sallallahu alayhi və alihi və sallam özünə yaxınlaşdırıb himayəsini alır. Ancaq 2 il keçməmiş, ona şəfqət və mərhəbənlə yanaşan babasını da itirir. Yenicə sevinməyə başlayarkən təkrar qəmə qərq olur. Bundan sonra əmilərinin ən kasıbı olan Əbu Talib onu öz himayəsinə götürür. Beləliklə Peyğəmbərimiz sallallahu alayhi və sallam sınaq dolu həyatına davam edir. Bəli, Əbu Talib onu öz himayəsinə götürür və sanki Rəsulullah sallallahu alayhi və sallam ona söyləyir: "Mən gəldim və istəyirəm ki, sən mənə kömək edəsən, amma baxıram ki, sənin özünə kömək lazımdır." Məhəmməd sallallahu alayhi və sallam yetim bir uşaq öz əmsinin yanında çobanlıq etməyə başlayır. O vaxt da onun 8 yaşı var idi. Dağda yaşayırdı və ətrafı ilan və əqrəblərdən ibarət təhlükələrlə dolu idi. Bu imtahanlara düşər olan sevimli peyğəmbərimizin sallallahu alayhi ve sallam halı necə olub özünüz təsəvvür edin. 12 yaş olanda əmsisindən izin istədi ki, ona ticarət etməyə icazə versin. Amma əmsisi ona görə narahat olub ticarətə izin vermədi. Ta 24 yaşı tamam olana qədər Bütün bu illər boyu isə o sadəcə çobanlıq etdi. 24 yaşından sonraya isə digər imtahanlar başladı. O Xədicə adlı bir qadına xidmətçilik etməyə başlayır və nəticədə həmin qadınla evlənir. Beləliklə Xədicə möminlərin analarından biri olur. O Xədicə anamızla evləndi və Xədicə ona uşaqlar dünyaya gətirməyə başladı. Sonra bu uşaqlar Rasulullahın gözü qarşısında bir-birinin ardınca dünyasını dəyişməyə başladılar. Sadəcə kiçik qızı Fatimə Peyğəmbərin ölümündən 6 ay sonra dünyasını dəyişir. Bir müddət keçir, Xədicə anamız da dünyasını dəyişir. Rəsulullah buna çox kədərlənir. Ardıcılcə Əmisi Əbu Talib də vəfat edir. Bu iki şəxsini vəfat etdiyinə və Rəsulullahın başına gələn bəlalara görə bu il hüzün və kədər ilə olaraq adlandırıldı. Rəsulullah dəvətə başlayır və buna görə onu daşqalaq edirlər. Ondan uzaqlaşırlar. Qızları ilə boşanırlar. Onu söyüb və təhqir edirlər. Öldürməklə hədələyirlər. İmtihan ardıcıllıqca imtihan. İnsanları dəvət etdiyi 23 il boyunca həyatı ancaq bəla və müsibətlərlə keçib. O özü ilə imtahan olunub, ona ən yaxın olan insanlarla imtahan olunub. Bu imtahanlar onu sevənlərə, yoldaşlarına da toxunurdu. Onun xanımını Pozğun adlandırdılar. Sahabələrindən ibarət 70 İslam alimi aldadılaraq şəhid edildi. Ona yaxın olan 70 sahabə Uhud döyüşündə öldürüldü. Subhanallah bütün bu imtahanlar ard-arda gəlirdi. Resullullah isə sallallahu alayhi və sallam dözürdü və səbr edirdi. Hansı savaş olursa olsun, o bütün savaşlarda yaralanırdı. Bədəni oh, nizə, mizraq yaraları ilə dolu idi. Bax Resulullah sallallahu alayhi ve alihi ve sellem bu dünyanı tərk edənə kimi belə yaşayıb. Andolsun Allah'a, Allahın Muhammed ibn Abdullah'a sevgisi olmasaydı, onun bütün həyatı imtahanla dolu olmazdı. Ona görə ən imtahan olunan şəxs sevin, sevin və Allah subhanahu wa taala'nın sözlərini xatırla. Hissət onları və qoy onlar həmişə sənin qəlbində olsun. Qardaşlarım, düşünməyin ki mən indi məs Ölümcül xəstəliyə düşər olan bir insandan danışıram. Yox, yox. Mən çətinlik, sıxıntı yaşayan hər kəsi nəzərdə tuturam. Həyat yoldaşı, evladlar ilə olan problemlər və s. And olsun Allah'a ki, bu imtahanda sənin üçün xeyir var. Öz qəlbində Allah əzza vəcəlin sözlərini dinlə. İnna ma yu'fassaburun ajrahum bəgərir hesab. Allahu əkbər. Sabr edənlərə hesabsız mükafat verilir. İbn Abbas deyir, əgər bir padşah desəydi ki, mən sənə saysız hesabsız pul verəcəm, səncə bu nə qədər olardı? Hər hansı bir biznesmen desə ki, mən sənə saysız hesabsız pul verəcəm, səncə bu nə qədər olar? Milyard? Bəs bunu Allah söyləsə ondan necə? O deyir ki, mən sənə saysız hesabsız mükafat verəcəm. Bu o deməkdir ki, Əgər Adəm (əleyhissələm)dən ta sonuncu insana qədər, hətta bütün cinlər də bu mükafatları saymağa başlasalar, onlar bunu bacara bilməyəcəklər. Niyə? Çünki Allah sənə imtihan göndərdi, sən də səbir etdin. Səbir etdin və bağışlandın. Allah Əzzə və Cəllin bu sözləri haqqında düşün. Həqiqətən səbir edənlər üçün saysız, hesabsız mükafat var. O zaman Rəbbinin bu vədinə sevin. Daima Allahın sənə verdiyi bu vədi xatırla. Diqqətlə dinləyin. İbn Məhsud bu ayəni təfsir edərkən söyləyib. Bax gör çay necə axır. Bir anlıq olsa da dayanır mı? O dayanmadan axır. Bax bəlalara düşər olmuş bir şəxsin mükafatı da belədir. Təbii ki, əgər o səbir edərsə, o yatır və mükafat qazanır. Gülür, mükafat qazanır. Dünya işlərinə başı qarışıb mükafat qazanır. Üzr istəyirəm, ehtiyacını ödəyəndə belə mükafat qazanır. O yuyunur, mükafat qazanır. Öz yaralarını bağlayır, yenə mükafat qazanır. Başına gələn bəlaya görə əzab çəkir və mükafat qazanır. Əgər imtahan edilən şəxs səbr edərsə, onun da əldə etdiyi mükafatlar bax o, dayanmadan axan, bitməyən çaya bənzəyər. Sahabələr bu ayəti bax belə şərh ediblər. Ey xəstə, ey bəlalara düşər olan şəxs, ola belsin ki, sən kədərlənirsən. Ola belsin ki, sənin ürəyində hər hansısa bir problem var. Amma Allah qarşısında hansı vəziyyətdə olacağını təsəvvür et. Rəsulullah sallallahu alayhi və səlləm deyir: "Haq qəsap günü şahidi gətirib, onun üçün əməl tərəzisi quracaqlar. Doğru mömin olan birisini gətirib, onun üçün əməl tərəzisi quracaqlar. Sonra isə hər hansı bir şeylə imtahan olunan birini gətirəcəklər, amma onun üçün tərəzi qurmayacaqlar. Allahu əkbar. İmtahan olunan birisini gətirəcəklər və onun üçün əməl tərəzisini qurmayacaqlar." Ona bu dünyada elə bəlalar gəlib ki, bu bəlalara görə Allah Subhanahu va Taala onun günah və yanlışlarını bağışlayıb. Beləliklə o bu dünyanı təmizlənmiş olaraq tərk edib və Rəbbi ilə görüşəcəyi gündə Rəbbindən razı olacaq. Resulullah sallallahu alayhi və sellem deyir: Qiyamət günü bu çətin gündə hər birimiz bir çıxış yolu tapacağımıza ümid edəcəyik. Hesab günü yer üzündə əmin amanlıqda olan insanlar arzu edəcəklər ki, Kaş ki dünyadaykən qaidi ilə ətlərimizi kəsərdilər. Dünyada ağır bəlalara dəçər olmaqdan qorxan, hansı ki, adi öskürək tutanda belə narahat olurdu. Qiyamət günü o arzu edəcək ki, kaş dünyadaykən bədənini tikə-tikə doğrayardılar. Niyə? Rasulullah sallallahu alayhi ve sellem deyib, yer üzündə əmin amanlıq içində yaşayanlar. Qiyamət günü dünyada əzab çəkənlərin Allah qatındakı dərəcələrini gördükləri zaman arzu edəcəklər ki, kaş onların bədənini yer üzündə ikən kət-kə doğrayardılar. Deyəcəklər ki, kaş biz də imtahan olunub səbr edərdik və bu bəlayə dözər olanlara bəxş edilənlər bizə də verilərdi. Sevimli qardaşlarım, bəla gəlib də Allah səni imtahan edəndə bil ki, Allahın ilk istədiyi şey sənin onun ucalığını xatırlamağındır. Ona görə bəzi hədislərdə deyilir ki, Resulullah sallallahu alayhi ve sellem söylayıb: "Həqiqətən Allah qulunu imtahan edir. Ona görə imtahan edir ki, qulunun səsinə eşitsin. Ey bədbəxtliyə məruz qalmış şəxs, Allah istəyir ki, sən deyəsən: "Ya Rabbim, mənə şifa ver. Ya Rabbim, mənə sağlamlıq ver. Ya Rabbim, məni tək qoyma. Ya Rabbim, mənim sənə ehtiyacım var." Buna baxmayaraq kimlərsə Rəbbinə qarşı gəlir, intihar edir, üsyan edir, bu imtahanların əsas məzmununu anlaya bilmir. Siz heç bilirsiz? Allah Sübhana və Taala sizi sınaqdan keçirərkən ilk olaraq nə istəyir? Sənin sağlamlığınla, pulunla, evladlarınla, həyat yoldaşınla və sevdiyin insanlarla problemin, sıxıntın olanda belki Allahın ilk istədiyi şey odur ki, sən ona yönələsən. Əllərini qaldıraraq Allahdan istəyəsən. Allahdan uzaq olan insana gəldikdə isə Allah ona istəmir. Ona görə də xoşbəxt, sıxıntısız bir həyat yaşayır. O sağlamdır, bolluq içində yaşayır, varlı, imkanlıdır. Allah onu heç vaxt imtahan etmir. Çünki Allah subhanahu wa taala onun səsindən zəhləsi gedir və istəmir ki, o desin: "Ya Rəbbim, ola bilsin ki, şeytan bizə vəsfəsə verir və biz də bu insanlar kimi olmaq istəyirik." Demək istəyirik: "Ya Rəbbim, bizi də o imtahan etmədiyin insanlar kimi et." And olsun Allah'a ki, sənə gələn imtahanlar sənin üçün onlar kimi olmaqdan daha xeyirlidir. Həqiqətən Allah subhanahu wa taala səni seçib və sınayıb. O səni sınayır. Resulullah sallallahu alayhi ve sellem deyib, "Əgər həqiqətən Allah hansısa insanları sevsə, onları imtahan edər, sınayar." Həmçinin Resulullah sallallahu alayhi ve sellem söyləyib, "Əgər Allah hər hansı bir qulunu sevsə, onu sınayar. Yəni ona özü, ailəsi və s. ilə bağlı bir bəla göndərər. Sevin və anla ki, Allah istəyir sən ona dönəsən. İbadətlərində əlini qaldır və bolca dua et. Xeyr əməllərini çoxald. Allahdan tez-tez bağışlanmanı istə." İbrət, dərs almayanlardan olma. Əgər bəla səndən uzaqlaşmırsa, bu sənin laqeydliyindən, diqqətsizliyindən qaynaqlana bilər. Ola bilsin ki, sənin diqqətsizliyin günahkarların diqqətsizliyi kimi olmayıb. Yox, ancaq Allah səni başqalarından çox sevir. Ona görə də sənin mükafatını daha da artırmaq istəyir. Sınandığımız, imtahan olunduğumuz zaman görürük ki, biz özümüzü daha çox Allah'a həsrət etməyə başlayırıq. Mən xəstəxanaya gedəndə hər palatada Quran, zikr kitabı, səccadələri görəndə çox sevinirəm. Özün Allah'a həsrət. Ancaq xəstəxanaya gedib Görəndə ki, hansısa xəstə kədərdən özünə qapanıb, insanlara şikayətlənir, onlara öz üzüntü və problemləri haqqında danışır və Quran da yanında bir kənara tullanıb. Bu görüntü məni çox kədərləndirir. Bu dərsi düzgün anla, səndən tələb olunan bu kitabı, Quranı ələ almağındır. Allah səni istəyir, başqasının yox. Ona görə Rəbbinə dön. Artıq başına bir bəla gəlibsə, səbr etməlisən. Səbr et. Allahu Zəvaçəllə deyir. Ya eyühel-lezina amənu اصبروا وصابروا بو gücləndirilmiş feildir. Yəni güclü səbrə ehtiyacın var. Sanki ruhunla qarşı durmadasan, öz nəfsinlə və istəklərinlə mübarizə apararaq Allahın dinində dözümlü olmalısan. Bax, Allah bu dözüm və səbrimizə görə bizə vəd verir. Allah subhanahu və təala deyir: "Və cazahum bimə səbrū" Cənnətü vahriira, mottakinin fiha al-ara'ik, la yaruna fiha şemsan wala zəmhəriira. Onlar bu dünyada imtahan olunub və yorulublar. Cənnətə girdikdə isə Allah onların üzərində zərrə qədər yorğunluq buraxmayacaq. Həftə soyuğu və istini də onlardan uzaqlaşdıracaq. Niyə? Çünki onlar səbir edirdilər və bu səbirlərinin qarşılığında cənnətdə onlara sökəndikləri taxtlar verilib. Ya Rəbbim bizi də onlardan et. Səbr et ki, Allahın razılığını qazanıb sən də razı qalasan. Resulullah sallallahu alayhi və sallam deyib: "Əgər qul desə ki, mən Rəbb olaraq Allahdan, din olaraq İslamdan, peyğəmbər olaraq da Muhamməd'dən sallallahu alayhi və sallam razıyam, Allah ona mükafatını, razılığını bəxş edəcək. Mən Allahdan rəbb olaraq razıyam. Yəni Allahın bütün etdikləri ilə razıyam. Bu rububiyyət təvhididir. Yəni mən Allahın mənə etdikləri ilə razıyam. O elə etdi ki, mən xəstələndim, var dövlətimi azaldıb məni kasıb etdi. Bax mən Allahın bütün bu etdikləri ilə razıyam. Hər gün də ki, mən bütün bunları edən Allahdan rəbb olaraq razıyam. Din olaraq İslam dinimlə razıyam peygamber olaraq da Muhammeddən sallallahu alayhi ve sellem razıyəm və bununla Allah səni mükafatlandıracaq. Ya Rabbim, bizi razı olduqlarından et. Bu o deməkdir ki, əgər çox mükafat qazanmaq istəyiriksə, səbr edib başımıza gələnlərə razı olmalıyıq. İmanlarınızı elə bir səviyyəyə qaldırın ki, başınıza gələn bəlanın içində Allahın bir hikmətinin olduğunu biləsiniz. Hansı ki, onu məhz sizin üçün ayırıb. Hansı ki, gözlə görsəmir, məntiqə uymur. Amma imanım mənə bunu söyləyir ki, Allah mənə bununla sadəcə xeyir diləyir. Baxın bu dediklərim səbrə aiddir. Biz insanlara şikayət etməməliyik. Onlara sadəcə öz bəlamız haqqında danışmağımızda pis bir şey yoxdur. Resulullah deyib, mən ağrını sizin ikinizin hiss etdiyi kimi, yəni dərəcə olaraq ikinizin hiss etdiyi kimi hiss edirəm. Bu bir mesaj idi, şikayət değildi. Mən insanlara şikayət etməyəcəm. Bu səbrə aiddir. Həmçinin Allahın əmirlərindən qaçmamaqda, asə olmamaqda səbrə aiddir. Əksinə onlardan daha bərk yapışmalıyıq. Çünki bəzən insana imtahanlar gəlir və o səbir edə bilmir. Görürsən ki, namaza gecikir, digər ibadətlərini etmir və yaxud bəzi şeyləri tərk edir. Ona görə ki, Allah onun atasının, anasının və ya ona sevimli olan insanlardan birisinin canını alıb Onu elə bir kədər bürüyür ki, başlayır şikayətləməyə. Nəyə görə Allah həzə vəcəl mənə belə bir qədər yazıb? O ibadəti tərk edir. Bu bir müsibətdir. Allahın qədərindən qarşı çıxaraq isyan etməkdir. Qardaşlarım, bu dünya imtihan diyarıdır və biz mütləq burada imtihan olunmalıyıq. Və uğur istəyən hər kəs peyğəmbərin sünnətinə uymalıdır. Səbir Allahın qədərindən razı qalaraq, mükafatına ümid bəsləməkdir. Bizim üçün yazdığına, təyin etdiyinə razı olmaqdır. Biz o böyük mükafatı səbr etdiyimiz təqdirdə qazanacağıq. Ya Rəbbim, bizi bəlalar gələrkən səbir edənlərdən et. Xeyr və sevinclərimizdə şükr edənlərdən et. Ey Allahım, sənə yalvarırıq bizlərə, bizi səndən uzaqlaşdıran və ibadətlərimizdən yayındıran bəlalar vermə. Ey Allahım, sənin rəhmətinə sığınaraq səndən istəyirik. Ya Allah, bizi lütfünlə, səxavətinlə mükafatlandır. Ya Allah bizi bir anlıq belə olsa öz başımıza buraxma. Ya Allah, Rəbbimiz, sahibimiz bizi bəlalardan qurtar və bizi xoşbəxt qollarından et. Ya Allah, əgər sən bizi sınamaq istəyirsənsə, onda bizi bu imtahanda qüvvətli, güclü et və buna görə bizim mükafatımızı artır. Qatında dərəcəmizi yüksəlt. Ya Allah, Rəbbimiz Qoruyucumuz, xeyrimizi çoxalt, azaltma. Bizi düzgün yola yönəlt və bu yoldan azdırma. Bizi önə çıxart, geriyə döndərmə. Bizə xeyir bəxş et və elə et ki, başqaları da bizdən xeyir görsün və bizi möminlərdən et. Allahumma salli ala Muhammadin və ala ali Muhammad